Bu xalq tibabətində ya tibbi sünnətidə bəlkə yaxşı dərman alınsın. Bu gərək bir miqdar mərizlərin həmkarlığı çoxtər olsun o təbibinə, Bəli, pezeşkinə, həkimlə daha həkiminlə yaxşı. çoxtər gərək həmkarlığı eləyələr. Biz adət eləmişik, tibbi rayizdə bir miqdar zədə olubdur. Yəni adət eləmişik, mərizçi olunur, neçə tane qurs, şərbət, ya ampul iğneden Bəli, istifade iynə. olunur. Çün ne mizac orada mühümmüdür, ne mühümmüdür, yiyib içmek çok ehemmiyyəti var. Hop, biz biliyoruz ki, biz özümüz için pezeşkuk. O zaman ki, mərizi bir sürü tibbi rayic, tibbi modern Bəli. görürük. Hop, az qəzala eləyə bilir. Bəzi qəzalar görürsün, məsələn, bir soğuk təbii yox, qızartma yemə, sən turş yemə. Bunlardan çox dadımız yoxdur. Vəli xalq tibabətində, o cür deyil, xalq tibabətində biz kulli bir dənə bədənə baxırıq. Bir Bəli. dənə şəxsin bədənin hər yerinə baxırıq. Fikir eləməsinlər ki, o zaman ki baş ağrı ilə gəliblər, görürsünüz mərizi baş ağrır, məsələn, neçə ildir baş ağrır. Meydəsindən soruşanda, quvarışından soruşanda, qəbizlikdə onu Təəccüblən. təəccüb edirlər. Deyirlər, bununla nə rəbt ola Nə bilər? dəxli var onun? Dərhal ki, əlbəttə, xob, onları ki, həmkarlığı edirlər və görürlər ki, məsələn, çox mərizlərimiz ki, baş ağrır, mədəsini dərman edirlər, sonra baş ağrısı dərman olur. Bəli, müalicə olunur Bəli. mədəsi, sonra baş ağrısı da keçir. Ya məsələn, eqziması var əlində, Bəli. kəbədini dərman edirik, eqzima dərman olur. Bəli, elə kullan dərin xoşluqlarında, çox daxili, biz qəbdən demiş, çox Bəli. daxili çox mühümdür. Buna görə gərək mərizlər o həmkarlıqla çox ola, o pezeşkinlə, həkiminlə, təbibinlə ki vardı və həm hövsələ xərcə verələr. Bəli. Bir dənə bunu. Əgər istəyirlər köklü müalicə Bəli, olsunlar, bəli. yəni o əsaslı müalicə üçün yaxşı əməkdaşlıq eləməlidirlər, həmkarlıq Bəli. eləməlidirlər. Bu da ərz edeyim ki, elə tibbi sünnəti ya xalq tibabətində de bizim dərman namımız var ki, eləyə bilirik sürətlə veraq cavab görülsün. Bəli, Vəli dava o dərman. davadan, vəli bu dərmanlar kamil dərmanda, həmişəlik dərman deyil. Bəli. Yəni biz elə Yəni müalicə əsaslı olunmur. olmur, bəli. Ona görə fikir eləməsinlər ki, burada olmaz o cür. Ola bilər, vəli xob, yaxşı olmaz. Bir ay, 2 ay, 5 ay cavab verər, ondan sonra dubara geri Qayıdar verir. xəstə. Ayrı nöqtə ki, çox işarə eləmişik, yine burada mən məzəsin, burada yine işarə edirəm, hifz-ı Yəni səhhəti səhhəti qoruma. qorumaqdır. Bəd az bu ki, dərman da alındı. Məsələn, mən misal, sadə misal ki, hamı üçün burcu, bu adamlar çox köhdülər. Bəli. Bunlar gəlirlər, dava dərman alırlar, çir tibbi raizdə, çir tibbi sünnət, xalq tibabətində. Bir müddətdən sonra xop deyib 10 kilo, 15 kilo, 20 kilo, 5 kilo azalır. 6 ay, 1 ildən sonra dubara Rayət olunmur, yenidən və qayıdır. qeydir. Bunlar xop lazımdır ki, hətmən həmişəlik Səbr bəli, lazımdır, bəli. rayət eləsin də hifz-i səhər lazımdır. Bu mühüm nöqtələrdən ki, ərz edin, bir daha da ayrı nöqtə. Bəli. Qahən görsünüz, xəstələr gəlirlər, mərizlər gəlirlər, çox ciddi xoşluqlarla müvazə edirlər. Və biz onlara çox sadə dərmanlar pişnahat edirik. Mərizlər fikirlər ki, xob, ilk vaxta mərizlik, şimdi yazan neçə ildir, bir Bəli. ildir, biridir, 5 ildir, onunla biz dərman, bu dənə sadə bir Bəli, zadına. Bəzən olur belə bir Bəli, hal. təəssüfən görürsünüz, bu amil mucib olur ki, Ciddi yanaşmırlar bəli, deyir, məsələyə. xob, məsələn, mən neçə illərdir ənva əqsamı, qahən Bahalı mərizimiz var, dərmanlar bəli. almışam. Mərz var ki, görürsünüz, deyir ki, mən kremlərdən istifadə eləmişəm ki, milyon milyon pul vermişəm, o xaricdən gətiriblər. Məsələn, Bəli. bir daha roğan bənəfşə hər şey 2500 tümənli qiyməti eləyə bilər, ya da İran pulu eləyə bilər bunu dərman eləsin. Dərhal ki, bu onlardan çox faydalı tər olur. Və görürlər özləri, onlardan çıxır, Nəticəsini nəticəsini görürlər. görürlər. Bəs xahişim budur ki, bunları hətmən Rayət rayət eləsinlər və ba umid bir dərman ki, xoşbəxtan Allahın lütfu inayəti ilə bu tibabətdə yaxşı dərmanlar Bəli, bir vardır. çox xəstəliklərin müalicəsi var. Mən istədim buna bir şey ərz edeyim ki, hətmən gərək dərmanlar kafi ola, dərmanlar kamilən. Bir daha da ayrı nöqtə deyim. O ki, burada biz bəzi mətalibi deyirik. Məsələn, bir daha xəstəliğa görə nöqtə deyirik. Bu Bəli. tür deyil ki, bunlar kamil dərmandılar. Bunu bunlar köməklik elərlər. Bəli. Məsələn, Siz o ziyanı olmayan Bəli, onlar dərmanları ki, uzaqdan uzağa, Bəli. hətta bir dənə, məsələn, televizyonu bərnamə, ola irayiləmək, ola deyirik.
bəcərinə kamil dərman. Bu kamil müalicə üçün daha yaxından gəlib həkim görməlidir. Və bəxusus bu